Salam əziz şagirdlər. Bərdə Regional Mədəniyyət İdarəsi Mingəçevir şəhər nümayəndəliyi Fəxrəddin Qasımov adına Uşaq İncəsənət Məktəbinin Nəzəri Şöbəsinin müəllimi İbrahimova Elmira. Musiqi təbiətindən bugünkü mövzumuz opera haqqındadır. Opera teatr üçün yazılmış iri həcmli əsərdir. Operada müğənnilər, simfonik orkestr, xor və bəzən də rəqs qrupu iştirak edir. Dram tamaşalarından fərqli olaraq operada iştirak edənlər danışma və vəzifə olurlar. Burada qəhrəmanların xarakterləri, onların fikir hissləri, məzmunları operanın əsas ifadə vasitəsi və həll edici üsulu musiqidir. Əgər operada səhnə hərəkəti, səhnə quruluşu olmasaydı, səhnə təcəssümü öz əksini tapmalıdır. Demək, opera böyük dramatik məzmunlu və müəyyən səhnə sujeti olan əsərdir. Dram əsərlərində olduğu kimi, operada pərdələr olmalıdır. Pərdələr isə öz növbəsində şəkil və səhnələrdən ibarət olur. Opera, latınca, ops, yəni əsər deyil. Opera tamaşasında biz adətən musiqi dinləyib, eyni zamanda səhnədə cərəyan edən hadisələrə, hərəkətlərə, aktyorların oyununa, dekorasiya və kostyumlara baxırıq. Məzmunundan asılı olaraq operalar müxtəlif növlərə bölünür. Komik, lirik, nağıl və s. Opera üçün yazılan ədəbi mətnə libretto deyilir. Adətən librettolar müəyyən ədəbi əsərin süjeti əsasında qurulur. Bəzən isə opera üçün xüsusi libretto, yəni sujet yazılır. Opera növlərinin ən geniş yayılmış solo vokal nümunəsi ariyadır. Ariyada adətən qəhrəmanın xarakterini ən başlıca cümlələri açılır, onun bir növ portreti öz əksini tapır. Başlanğıc deməkdir. Hər pərdədən əvvəl və pərdələr arasında